Unutma TV. Emin Maşallahoğlu təqdim edir. İnşallah bu bayramdan əlaqədar gəlmişik Qazi Talih qardaşımızın ziyarətinə, qəsəbimizin qazisidir. Allah şəfa versin. Şükürlər olsun ki, Talih qardaşımızın da bir nesildən sonra gözəl övladı olub. Allah Taala bütün övladı olmayanlara övlad nəsib eləsin. Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Əsirlikdə olanlarımızın Allah tezliyinə qapısını açsın. Allah bu xəstəliyi də, bu pandemiya xəstəliyini də tezliyinə götürsün inşallah. Allah bir daha bizləri bir-birimizə həqiqi qardaşlardan qərar versin inşallah. Allah Taala heç vaxtı cəmaatımıza, xalqımıza, millətimizə müharibə bir də göstərməsin. Şükürlər olsun ki, bir neçə ildən sonra torpaqlarımız bizlərin sayəsində, müzəffər ordumuzun sayəsində, şəhidlərimizin sayəsində azadlığa çıxdı. Şükürlər olsun. Allah sizlərdən də razı olsun. Hoş gəlmişsiniz qardaşlar. Allah gələn həyatlarınızı var eləsin. Əziyyət çəkib gəlmişsiniz. Allah hamımızın canını sağ eləsin. Hamımız əziyyət çəkib uşaqlarsınız. Allah Taala bir gündən sonra bizə yaxşı günlər qismət eləsin. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Bütün yaralarımızı, qazilərimizə şəfa versin. Tez bir zamanda hamısı qalxsın, ayağı üstə ailələrin başında olsun. Çox sağ ol, Allah canına sağ ol. Sən də əziyyət çəkən qardaşların birisən, sınavperçin qardaşımızsan. Çox əziyyətin ol sənə, Allah köməyin olsun. Bütün qardaşların hamısının əziyyəti olub orada. Allah hamısının canını sağ eləsin. Fusal qardaşımız da gəlmək istəyirdi. Hə, Allah canına sağ ol. Aldıra bilmədi, gələ bilmədi. Bizim bir dənə Bəhruz qardaşımız var, Allah canına sağ ol. Allah canına sağ ol. Həmişə də yanı bizə dəstək olur. Allah onun da canına sağ olsun. Onun özü də gəlmək istəyirdi. Mən aldıra bilmədi. İnşallah. İşi ilə əlaqədar gələ bilmədi. Narahatçılıq yoxdur, Allah canına sağ ol. İnşallah da bir dəfə də Bəhruz qardaşımız gələcək. İnşallah. Bunu boyu verim, ha vaxt gəl, sağ ol. Evimiz hamımız açıqdır, öz evimizdir. Öz qardaşımızın evi. Ha, əlbəttə ki, qardaş. Allah köməyə uz olsun. Əziyyət çəkib gəlmişsin. O biz üçüncü gündə biz sənin yanına gəldik, əziyyət çəkdik.
Sən bizim üçün əziyyət çəkməyəcəksən. Biz də səni hər bir vaxtı yad eləməliyik. Hər bir vaxtda sənin qardaşların sənin yanında. Çox sağ olun qardaş, minnətdaram. Allah köməyə özü olsun. Gəldiniz elə məni ziyarət edəz, ürəyim açıldı xeylə. Allah sizin canınızı sağ olasın. Allah həmişə ürəyinizi açıq eləsin. Sağ olun. Hamınız mənim qardaşlarımsınız. Çox sağ olun. Sənin kimi qardaşların həqiqətən fəxridir. Biz sizin kimi qardaşların sayəsində bugünkü də yaşayırıq. Sağ ol qaqam. Mən də yəni bütün deyirsən sən. Qazilər də bütün Azərbaycan xalqı da sənin kimi qardaşdan fəxr edir. Yəni o sən sınaq operatorda belə şərəfsizlərə qaqam məyif eləmişsən. Sağ ol, səndən biz fəxr edirik. Sağ ol. Yəni bizim sən sağ. Bizim fəxrimizsən qaqa. Sən elə bir qaqasan ki, Allahın nə olsun. Yəni səndən mən döyüşə qalxan vaxtı elə bir danışırdılar ki, Allahım olsun mən fəxr edirdim. Mənim ürəyim acıyır. Mənim istədiyim oğlan, mənim kətçim, mənim qardaşımdan belə bir söhbətlər edir. Allahım olsun. Mənim o fəxrim idi. Ma bir dənə Rufə əhval gəlirdi ki, Quran andı. Mən də o qalxa yuxarı o 161-in zabiti ma o sözləri deyirdi. Allahım olsun sən mənim fəxr edirdin. Quran ürəyim açılırdı. Bir sənə də ürəyim açılırdı ki, mənim belə ki, kətçim, mənim belə qardaşım bax belə yuxarılara zirvələrə qalxış şərəfsizlərin məyidir inşallah. Yəni üzr istəyirəm, yəni mən də o vəziyyətə düşməyəm də, yəni yenə də sizlərə borcluyam ki, sizi kimi böyük qardaşlarımızı görüb ürəklənmişəm, o vəziyyət yaranıb, Allahın müşküsü, borcunuz artıq bir şey görmürsün. Allah sənə şəfa versin, qardaşım, Allah balanı sənə doyuncaq deyəcək. Sağ ol, qardaşım, sizin kərin sağ ol. Sizinlə axsaqqal olasın, inşallah. İnşallah, qardaşım. Bütün xoşbəxtini görəsin. Sağ ol, qardaşım, Allah köməyə olasın, sağ ol. Sağ ol, qardaşım, çox sağ ol, Allah razı olsun. Sənin sənin yanında. Sağ ol, qardaşım, minnətdarım, Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Əziyyət çəkişəyəmsən. İnşallah, yaxşı olar, qalxarım məyəqə. İnşallah, yüzündən yaxşı qalıqdan oturarım. Tez yine, inşallah, Allah'ın izniyle. İnşallah. Ana axırında gedəcəm. Gedər yazıda denədiyimiz torbaqlar. İnşallah, mütlaq oraya gedəcəyin inşallah, Allah'ın izniyle. İnşallah. Yaxşı olacaq inşallah. Allah sizin canınız sağ olsun. Sağ olun. Allah xeylə ürəyim açıdır. Otduq söhbət edirdik. Gəldiniz, elədiniz. Dəyənət Allah sənin də canını sağ olsun. Sağ olun. Rahibin o gələcək bizim əsgər balamızın da Allah canını sağ olsun. İnşallah qaqam sağ da xoş, canla başla, yani, ürəkli. Yani orada çəkinmək eləmə, heç bir şey yoxdur. Yani orada heç bir şey qalmayıb. Sağ salamat da valideynlərin üstünə qayıdasan qaqa. Allah razı olsun. Sağ olun. Yani, bu sağ mən qəflən deyirəm ha. Allah ürəyimdən gələn bir şey. Sağ olun.